Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakıda piyadanın vurulması ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Milyaz Apaya istinadən bildirir ki, qəza Heydər Əliyev prospektində qeydə alınıb. İlkin məlumata görə Suzuki markalı avtomobilin sürücüsü idarə etməni itirərək yolun piyadalar üçün nəzərdə tutulmayan hissəsindən keçən orta yaşlı kişini vurub. Bu zaman digər nəqliyyat vasitəsi, Toyota markalı avtomobil piyadanın üzərindən keçib. Qəza nəticəsində piyada hadisə yerində ölüb. Meyit müayinə olunması üçün aidiyyatı üzrə təhvil verilib. Əraziyə polis əməkdaşları cəlb edilib. Qəza törədən sürücülər saxlanılıb. Avtomobillər cərimə meydançasına yerləşdirilib. Hadisənin təfərrüatı araşdırılır.